Azərbaycan Respublikasının vergilər məcəlləsinə dəyişikliklər ediləcəyi gözlənilir. Bunu jurnalistlərə açıqlamasında Vergilər Nazirinin müavini Sahib Ələkbərov deyib. Onun sözlərinə görə təkliflərdən birində kənd təsərrüfatına münasibətdə torpaq mülkiyyətçilərindən məcburi sosial sığorta haqlarının azaldılması nəzərdə tutulub. Maraqlıdır ki, ümumilikdə vergi sistemində hansı dəyişikliklərə ehtiyac var? Azərbaycan Dövlət İqtisad Universitetinin professoru Elşad Məmmədov yeni çağa açıqlamasında bu məsələyə toxunub. Bu ilin əvvəlindən vergilərlə bağlı məcəlləyə və bütövlükdə qanun vergiliyə edilən dəyişikliklər əsasən ölkədə real sektorun inkişafına, iqtisadi fəaliyyətin gücləndirilməsinə, stimullaşdırılmasına xidmət edir. Ölkəmizin iqtisadiyyatında xam mal sahəsi əsas təşkil edirsə, onun xüsusi çəkisi milli gəlirin formalaşmasında daha çoxdursa, onda vergi yükü də daha çox ora yönləndirilməlidir. Əgər bizdə məqsəd qoyulubsa, qeyri-neft sektorunun, yüksək texnoloji sektorunun inkişafı, onda biz o sahəni vergidən maksimum şəkildə, fiskal yükdən azad etməliyik ki, onun inkişafı mümkün olsun. Yüksək texnoloji, elm tutumluluğu, insan kapitalı ilə bağlı olan sahələrin vergi yükü azaldılmalıdır.